Elhamdülillahi vahdehu vessalatu vesselamu ala men la nebiyye ba'de. Hər bir ayda olduğu kimi Zilhiccə ayında da müsəlmanın üzərinə düşən bəzi vəzifələr vardır. Birinci bilmək lazımdır ki, Zilhiccə ayının fəziləti nədir? Zilhiccə ayı barəsində Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur ki, Allaha daha sevimli olan və içərisində salih əməllər edilən bu günlərdən daha sevimli bir gün yoxdur. Yəni Zilhiccənin ilk 10 günü. Və sahabələr soruşdular ki, ya Rasulallah, Allah yolunda olan cihad beləmi? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, yalnız o cihad istisnadır ki, bir kişi cihada çıxar öz malı ilə, sonra o cihaddan qayıtmaz. Yəni döyüş meydanında şəhid olar. O istisna olmaqla digər əməllərin hər biri və digər aylardan və digər günlərdən Allaha daha sevimlidir. Hədisin mənası budur. Və bu günlərdə əməlin Allaha sevimli olması o günlərin digər günlərdən daha əfsəl olmasını göstərir. Necə başqa bir hədisdə də bu günlərin digər günlərdən daha əfsəl olması barəsində rəvayət olunmuşdur. Allaha daha əfsəl və daha sevimlidir. Bu hədisləri cəm etsək, görərik ki, Allaha daha sevimli, bu əməllər də daha əfsəldir. Bu o demək deyil ki, digər aylarda olunan əməllər sevimli deyil Allaha. Sevimlidir. Sadəcə olaraq bu günlərdə edilən əməllər daha da sevimlidir. Allah bu günlərdə edilən əməlləri daha çox sevir və daha üstün etmişdir. Və sahabələrə də bu günlərdə edilən cihad təəccüblü gəlmişdir ki, ya Rasulullah, yəni cihad belə, sahabələrin qəsdi oydu ki, yəni digər aylarda olan cihad belə bu günlərdən daha əfsəl deyilmi? Sanki belə bir sual verdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm də onlara yalnız o cihadı dedi ki, insan öz malı və canı ilə çıxar və o cihaddan qayıtmaz, şəhid olar yəni. Başqa bir hədisdə cihad barəsində soruşanda, ya Rasulullah, hansı cihad daha əfsəldir? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Mən uqira cavaduhu və uhriqa damuhu." Atı öldürülən və qanı axıdılan. Yəni həm malı qəsb olunub o cihadda, həm də qanı axıdılıb, yəni şəhid olub. Belə bir kimsə Allah qatında daha üstündür. Yəni digər aylarda əgər bir müsəlman şəhid olarsa, bu 10 gündən daha üstün əməli yalnız bunu edə bilər deyir Allah Rəsulü sallallahu əleyhi və səlləm. Amma cihadın qeyri-növləri isə bu Zilhiccə ayında olan ilk gündən üstün deyildir. Bu Zilhiccə ayında edilən hər hansısa bir əməllər, salih əməllər o cihadlardan belə, digər günlərdə edilən cihadlardan belə üstün sayılır. Məsələn, müdafiə cihadı kimi və sairə cihadlar kimi. Və həmçinin də burada fəzilətli vaxtda edilən fəzilətli əməl digər vaxtda edilən fəzilətli əməldən üstün sayılır. Həm savabı üstün olur, həm də həmin o vaxtın üstünlüyünə görə daha da savabın dərəcəsi artır. Zilhiccə ayında da həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin etdiyi əməllər barəsində rəvayətlər varid olub. Hafsa radiyallahu anhə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Aşura orucunu, 10 gün orucunu və hər aydan da 3 gün orucu tərk etməzdi. Bu hədisin sənədi barəsində müxtəlif rəylər olsa da, bu hədisə səhih deyən alimlər də olub. Və Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrindən rəvayət olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Zilhiccənin 9 gün orucunu tərk etməzdi. Yəni ilk Zilhiccə başladığı gündən 9 gün orucunu tərk etməzdi. Həmçində sünnəyə ən çox riayət edən sahabələrdən biri də olan Abdullah ibn Ömər ibn Xattabın oğlu Abdullah radiyallahu anhuma Zilhiccənin ilk 10 günlüyündə oruc tutardı. Amma zikrə gəldikdə isə o günlərdə bu barədə Uca Allahın buyurduğu ayə var. Biri Bəqərə surəsindədir. "Vəzkurullahi fi ayyamin ma'dudat." Allahı sayılı günlərdə zikr edin. Sayılı günlər dedikdə Zilhiccənin ilk 10 günü. Yəni o günlər sayılı günlərdir ki, həcc ziyarətinə artıq az qalmışdı. Həmçinin də ona bənzər ayə "Və yəzkurusmallahi fi ayyamin ma'lumat." Sayılı günlərdə Allahın adını zikr edin. Yenə də həmin Zilhiccənin ilk 10 günü nəzərdə tutulur. İmam Əhmədin Musnədində gələn hədisdə İbn Ömər radiyallahu anhuma Peyğəmbər sallallahu əleyhi və səlləm belə dediyini buyurur. "Mə min ayyamin a'zamu indallah və la ahabbu ilayhi'l amalu fihinna min hadhihi'l ayyamil ashr." Bu 10 gündən, yəni Zilhiccənin ilk 10 günündən orada edilən əməllərdən Allaha daha çox sevimli və Allah yanında daha bir əzəmətli başqa bir əməl yoxdur. O günlərdə təhlili, təkbiri və təmhidi çoxaldın. Təhlil dedikdə, yəni la ilahe illallah deməyi, təkbir dedikdə Allahu Ekber deməyi,
Təhmid dedikdə isə təhmid, yəni elhamdülillah deməyi, yəni bu günlərdə çoxaldın. Bu hədisdə gələn, yəni bu günlərdə edilən salih əməllər digər günlərdən daha üstündür, Allaha daha sevimlidir. Elə başa düşülməməlidir ki, Ramazan orucundan da üstündür. Çünki Ramazan orucu fərzdir. Fərz əməllərin hər biri ən üstün dərəcədə gəlir. Burada qəsd olunan nafilə oruclar, nafilə ibadətlər, nafilə salih əməllərdir. Amma bəzi alimlər buyurub ki, bu Zilhiccə ayının ilk 10 günündə edilən fərzlər belə digər aylardan üstündür. Zilhiccənin ilk 10 günü oruc tutmaq fərz edilməsə də, nafilədir. Ramazandan qeyri bütün günlərdə tutulan oruclardan əfsəl sayılır. Amma Zilhiccənin ilk günlərində qılınan 5 vaxt namazlar hətta qeyd ediblər ki, Ramazanda qılınan günlərdəki o fərz namazlarından da daha əfsəl sayılır. Ona görə bu günlərə alimlər qəflətdə olunan günlər də deyiblər. Çünki bəzi insanlar bu günlərin fəzilətindən, üstünlüyündən, məziyyətindən qafildirlər. Bu günlərdə salih əməllərə sarılmaq lazımdır. Çünki Allaha daha çox sevimlidir. Allaha sevimli olan əməllərlə də qul Allaha daha çox tez yaxınlaşmış olar. Və dərəcəsi yüksələr, dərəcəsi artar Allah qatında və günahları bağışlanar. Və Zilhiccə ayda bilmək lazımdır ki, haram aylardandır, həcc aydır, bu ayda həcc var, bu ayda qurban var, bu ayda bayram var. Subhanəkəllahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruke və etûbu ileyk.